Ağcabədi rayon polis şöbəsinin əməkdaşları tərəfindən koronavirus pandemiyası ilə mübarizədə əhalinin sağlamlığının qorunması məqsədi ilə edilən xüsusi karantin rejiminin pozulması hallarının qarşısının alınması istiqamətində mütəmadi olaraq tədbirlər davam etdirilir. Karantin rejimi ilə bağlı məhdudiyyətlər tətbiq edilməsinə baxmayaraq, bəzi şəxslər tərəfindən nizam-intizamın pozulması hallarına rast gəlinməkdədir. Belə ki, rayon ərazisindəki restoranlardan birində 20 nəfərə yaxın şəxs toplanaraq qonaqlıq təşkil edib. Bununla da xüsusi karantin qaydalarını kobud şəkildə pozublar. Ağcabədi rayon polis şöbəsinin əməkdaşları tərəfindən məclisdə iştirak edən 12 nəfərə inzibati qaydada cərimə tətbiq edilib. Digər ki nəfər barəsində isə protokollar tərtib edilərək baxılması üçün Ağcabədi rayon məhkəməsinə göndərilib.